أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله إمام نووي من قرخ حديث كتاب من سكين زهد سيجوترزي سكين زهد بلدي كي عن ابن عمر رضي الله عنهما أن رسول الله صلى الله عليه وسلم قال أمرت أن أقاتل الناس حتى يشهدوا أن لا إله إلا الله وأن محمد رسول الله ويقيموا الصلاة ويؤتوا الزكاة فإذا فعلوا ذلك عصموا مني دماءهم وأموالهم إلا بحق الإسلام وحسابهم على الله تعالى رواه البخاري ومسلم ابن عمر عبد الله بن عمر رضي الله عنهما روايته ليرشي بيغمبر صلى الله عليه وسلم بلدده İnsanlar Allah'tan başka hak mabud olmadığına ve Muhammed sallallahu aleyhi ve sellemin de Allah'ın Resulü olduğuna şehadet getirmeyince, namaz kılıp zekat vermeyince onlarla vuruşmak mənə emredildi. Yani onlarla vuruşmak, onlarla mübarizə aparmak mənə emredildi. Eğer aşkarda, zahirdə bunu yerine yetirseler, İslam hakkı istisna olmakla canlarını ve mallarını menden korumuş olurlar. Yalnız İslam hakkı istisna olmakla, bunu şerh edeceğiz inşallah. Ve onların gizli emellerinin hak hesabı ise Allah'a aittir. Bu hadisi de İmam Buhari ve İmam Müslim öz sahihlerinde rivayet etmişler. Rahimahumullah. Ve burada Peygamber sallallahu aleyhi ve sellem deyir ki, mənə əmr edildi. Peygamber sallallahu aleyhi ve sellem deyirsə ki, mənə əmr edildi və yaxud da mənə qadağa edildi. Ve burada əmr edən Allah subhanahu aladı və yaxud da qadağa edən Allah subhanahu aladı. Yəni Allah Subhanahu taala qəsd edilir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm öz istəyindən danışmırdı, öz nəfsindən danışmırdı. Necə ki Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki: "O məyantiqu anil hawa in huwa illa vahyun yuha." Deyir ki, o yəni Peyğəmbər öz istəyindən danışmır, onun danışdıqları vəhidir. Yəni ona deyilən vəhidir. Həmçinin Allah Subhanahu taala Tövbə surəsində deyir ki: Kitab verilənlərdən Allah'a və axirət gününə iman gətirməyən, Allah'ın və onun Rəsulunun haram buyurduğunu haram saymayan və həqiqi dinə etiqad etməyənlərlə zəlil günə qalıb öz əlləri ilə cizyə verməyə məcbur oluncaya qədər vuruşun. İmam Müslimin səhhində keçən rəvayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatından sonra Əbu Bəkr rəziyallahu anhu xəlifə olur. Və Əbu Bəkr rəziyallahu anhu xəlifə olanda Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatından sonra ərəblərin bir qismi mürtəd olurlar. Ərəblərin bir qismi mürtəd olurlar. Bəziləri köhnə dinlərinə qayıdırlar. Öz bütpərəstlik dinlərinə qayıdırlar. Bəziləri iki dənə yalancı peyğəmbər çıxmışdı. Əsvad əl-Ansi, bir də Müseyləmə təl-Kəzzəb. Bəziləri onlara qoşulurlar. Və bir qismi isə müsəlman olduqlarını iddia edirlər, ancaq zəkat vermirlər və bunu inkar edirlər. Və Əbu Bəkr radiyallahu anhu bu üç qismin üçünə qarşı da vuruşurdu. Zəkat verməyənlərə qarşı da Əbu Bəkr radiyallahu anhu mübarizə aparırdı. Və Ömər radiyallahu anhu Əbu Bəkr radiyallahu anhu deyir ki, İnsanlar Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyib. Ömər radıyallahu anhu, Əbu Bəkr radıyallahu anhu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyib ki, insanlar la ilahə illallah deyincəyə qədər onlara qarşı vuruşmaq mənə əmr edildi. Odur ki, kim la ilahə illallah desə, İslam haqqı istisna olmaqla canını və malını məndən qorumuş olar. Onun gizli saxladıqlarının haqq hesabı isə uca Allahadır. Buyurduğu halda sən nə əsasla onlarla vuruşursan? Yəni zəkat verməyənlər də və yaxud da zəkatı inkar edənlər də, onlar da la ilahə illallah deyirlər. Yəni sən onlarla nə haqla vuruşacaqsan? Əbu Bəkr rəziyallahu anhu deyir ki, vallahi mən namazla zəkatı bir-birindən ayıran hər kəslə vuruşacağam. Çünki zəkat malın haqqıdır. Vallahi əgər onlar Rasulullah sallallahu əleyhi və səlləmə zəkat ödədikləri kimi zəkat ödəməsələr, buna görə onlarla hökmən vuruşacağam. Və onda Ömər rəziyallahu anhu deyir ki, vallahi mən Allahın Əbu Bəkrin köksünü bu döyüş üçün açıb genişləndirdiyinə şahid oldum və bunun haqq olduğunu başa düşdüm. Və burada bir şey qeyd edək. Orada Ömər radiyallahu anhu, Əbu Bəkr radiyallahu anhu'ya deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisini rivayet edəndə, bu hədis başqa rivayetindən də gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, insanlar la ilahə illallah deyincəyə qədər mən onlarla vuruşmaqla əmr olundum. Və orada zəkat hissəsini zikr eləmir Ömər radiyallahu anhu. Əgər zəkat hissəsini də zikr eləmiş olsaydı və Əbu Bəkr radiyallahu anhu da mübahisənin cavabı olaraq zəkat hissəsini zikr eləmiş olsaydı, artıq arada mübahisə olmazdı.
Çünki hədisin məfhumundan da o başa düşülür ki, insanlar da yəni o zəkatı vermədikləri halda onlara qarşıdan mübarizə aparırlar, namaz qılıb zəkat vermədikləri halda. Amma burada mübahisə yaranmağa səbəb nə oldu? Burada Şeyx Abdurrazzaq Hafizahullah çox gözəl bir fayda gətirir ki, deyir ki, həmin hissə, yəni hədisin bu rivayət, hansı ki biz indi oxuduğumuz rivayət, Abdullah ibn Umardan gələn rivayət, Həzrat-ı Əbu Bəkirə və Həzrat-ı Ömərə çatmamışdı. Yəni onlar bu hədisi bu rivayətlə yox, o bir rivayətlə bilirdilər. Yəni subhanallah, Əbu Bəkir radiyallahu anh və Ömər radiyallahu anh ümmətin ən xeyirlərdi Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra. Və onlar da alimdilər, cənnətlə müjdələnmiş ilk 10 səhabədilər. Yəni ilk 10 dənə səhabə var cənnətlə müjdələnmiş sağlığında və onların ilk ikincisi Əbu Bəkir və Ömər radiyallahu anhdır. Və ümmətdə Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra birinci ən xeyirli adam Əbu Bəkir radiyallahu anhdır. İkinci ən xeyirli adam da Ömər radiyallahu anhdır. Yəni onlara da Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsindən nəsə çatmaya bilər. Onlara da nəsə gizli qala bilər. Bu demək ki, onlardan sonra gələn alimlərə də nələrsə gizli qala bilər. Və bunda da bidət əhlinə, təəssüb keçdik eləyənlərə, insanlara təqlid eləyənlərə, sufilərə, məzhəbçilərə böyük rədiyə var. Çünki əgər bir şey Həzrət Əbu Bəkirə və yaxud Həzrət Ömər radiyallahu anhəmaya çatmayıbsa, onlardan gizli qala bilirsə Peyğəmbər sallallahu aleyhi ve sellem hansısa sünnəsi, hansısa sözü, hansısa hədisi, demək ki, hər kəsdən gizli qala bilər. Çünki heç kəs onlardan xeyirli deyil. Yəni, bu ümmətdə heç kəs onlardan xeyirli deyil. Necə ki, indi məsələn, sən kiməsə desən ki, onun şeyxi hansısa bir məsələdə xəta eləyib və yaxud da hansısa bir məsələdə doğru deməyib, yəni insanın üstündə dünyanı tökərlər. Hansı ki, sən onun qabağına səhih hədis qoyarsan, ayə qoyarsan, onu səndən qəbul eləməz. Çünki onun şeyxi onu başqa cür deyil. Yəni, hər kəs xəta eləyə bilər. Necə ki, İmam Məlik Rəhiməhullah deyir ki, hər bir kəsin sözü götürülə bilər və götürülməyə bilər. Yalnız bu qəbrin sahibindən başqa. Peyğəmbər sallallahu aleyhi ve sellem qəbrini göstərib deyir ki, yalnız bu qəbrin sahibindən başqa. Yəni, yalnız Peyğəmbər sallallahu aleyhi ve sellem şəri məsələlərdə xəta eləmir. Qalan hər kəs, hər bir bəşər xəta eləməyə məhkumdur. Və həmçinin kim lə iləhə illallah Muhammedur Rasulullah deyərsə, yəni bu kəlmənin mənasını başa düşüb deyirsə, artıq o adam müsəlman olmuşdur. Yəni onun kafir olduğunu deyə bilmərik. Yəni heç kim deyə bilməz ki, olsun ki, o qəlbində küfrünü gizlədir. Yox, biz onun zahirinə hökm veririk. Yəni kim şəhadəti dedisə, mənasını başa düşdü, tələffüz elədisə və salam, o müsəlmandır biz üçün. Və onun səmimi olub-olmadığını da axtarmaq olmaz. Yəni biz insanların zahirinə görə hökm veririk. Və necə ki, bir İmam Müslimin rivayətində Usamə ibn Zeyd radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bizi döyüşə göndərdi. Və deyir, nəhayət gəlib səhərə yaxın biz hücum etdik kafirlərə. Və orada mən kafirlərdən birini yaxaladım və o, lə iləhə illallah dedi, amma mən onu öldürdüm. Yəni, kafir lə iləhə illallah deyir, amma Usamə radiyallahu anh onu öldürür. Sonra deyir, qəlbimə şübhə düşdü və mən bu hadisəni Peyğəmbər sallallahu aleyhi ve selləmə danışdım. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o, lə iləhə illallah dediyi halda sən onu öldürdün. Deyir, dedim, bəli, ya Rasulullah, o deyir, ölümdən qorxub bunu dedi. Ki, yəni, mən onu öldürməyim. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sən onun qəlbini açıb baxmışdın. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, məgər sən onun qəlbini açıb baxmışdın mı ki, o bu sözü qəlbdən dediyini biləsən. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, bu sözü mənə o qədər təkrar elədi ki, axırda mən özümə dedim ki, kaş ki, mən İslamı bu gün qəbul etmiş olaydım. Niyə deyirim, kaş ki, mən İslamı bu gün qəbul etmiş olardım? Çünki deyir, yəni ki, insan İslamı hansı gün qəbul edirsə, onun bütün əvvəl günahları bağışlanır axı. Deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem bu söz mənə o qədər deyir ki, kaş ki, deyir, mən İslamı bu gün qəbul etmiş olardım. Və burada da çox böyük yəni bir fayda var. Həmçinin təkfircilərə də böyük rədiyə var. Yəni, o müşrik və yaxud da o kafir səhabələr qarşı vuruşan lə iləhə illallah dedi, düzdür. Onun əsli nə idi? Kafir idi. Onun İslamında şübhə var idi, düzdür. Ancaq məsələn, bugün təkfircilər lə iləhə, yəni əsli müsəlman olanları təkfir eləyirlər. Yəni, əsli müsəlman olanların İslamına şübhə eləyib təkfir eləyirlər. Yəni, əsli kafir olan birinin ölüm anında lə iləhə illallah deməsi, qorxub deyib, qorxub deyib, biz onu bilmirik. Allah halim, Peyğəmbər salsam deyirsən, onun qəlbini açıb baxdın mı? Yəni, o adamın əsli kafir olur. Amma o halda lə iləhə illallah deyir və Peyğəmbər sallallahu aleyhi ve sellem Usamə radiyallahu anh onun öldürməsinə inkar eləyir.
Ancaq bu gün məsələn insanların əsli müsəlmandır və la ilahə illallah deyirlər, amma buna baxmayaraq yenə hətta təkfirsar qiblə əhlini belə təkfir edirlər. Və bir və İbn Hüseymin rahmehullah deyir ki, bir adama kafir yalnız o halda demək olar ki, onun kafir sayılmasına dair şəriətin qoyduğu şərtlər və maniyələr aradan qalxsın və şərtlər yerinə yetirilsin. Yəni o şərtlər yerinə yetirilməyib, maniyələr aradan qalxmayınca o adam kafir sayılmaz. Və həmçinin la ilahə illallah da cənnətə girməyin şərtidir. Necə ki, alimlər deyir ki, la ilahə illallah cənnətin açarıdır və açar da qapını dişləri olmasa açmır. Yəni, la ilahə illallahın da tələbləri var, şərtləri var. Onları yerinə yetirmək lazımdır. Həmçinin bir kəs la ilahə illallah deyib Allahdan başqasına ibadət edirsə, Allahdan başqasına qurban kəsirsə, Allahdan başqasına səcdə edirsə, Allahdan başqasına dua edirsə, o la ilahə illallahını pozmuş olur. Və yaxud da kəlmə-i şəhadətdə Muhammedun Rasulullah la ilahə illallah La ilahe illallah Muhammed Resulullah ayrılmaz bir etiqaddır. Yəni bir kəs la ilahe illallah deyib Muhammed Resulullahı inkar eləyərsə, onun la ilahe illallahı qəbul olmaz ondan. O artıq kafir olar. Onun heç bir əməli qəbul olmaz. Çünki İslam'a gəlmək üçün, İslamı qəbul etmək üçün la ilahe illallah mənasını bilib onu deyib ona etiqad eləmək lazımdır. Yoxsa insanın İslamı səhih olmaz. Və həmçinin Muaz radiyallahu anhu deyir ki, bir zaman Peyğəmbər sallallahu aleyhi ve sellem məni Yəmənə göndərmiş və demişdi ki, sən kitab əhlindən olan bir qövmün yanına gedirsən, onları Allahdan başqa ibadətə haqqı olan məbudun olmadığına və mənim Allahın elçisi olduğuma şəhadət verməyə dəvət et. Və başqa bir rivayətdə deyir ki, onları ilk ən yuvahidullah Allahı ibadətdə təkləşdirməyə dəvət et. Yəni ilk şey nə olsun? Yəni tövhidə. La ilahe illallah Muhammedun Resulullah'a dəvət et. Əgər bu işdə sənə itaat etsələr, onlara xəbər ver ki, Allah onlara gündəlik olaraq 5 vaxt namaz qılmağı vacib buyurmuşdur. Əgər bu işdə sənə itaat etsələr, onları xəbərdar et ki, Allah onlara zəkat verməyi, varlarından götürülüb kasıblara paylanılmasını vacib buyurmuşdur. Əgər bu işdə sənə itaat etsələr, onda onların mallarının ən qiymətlisini götürməkdən çəkin. Və məzlumun bədduasından qorx, çünki onunla Allah arasında, yəni bədduanın qarşısını alacaq heç bir maniyə yoxdur. Və İbn Hüseymin rahmehullah bu hədisin izahında belə bir incəliyi qeyd eləmişdi ki, deyir, buna diqqət yetirmək lazımdır ki, burada Peyğəmbər sallallahu aleyhi ve sellem burada ən uqatilə deyir, əqtulə demir. Orada fərq var, uqatilə bir də əqtulə. Uqatilə nədir? Mübarizə aparmaq, vuruşmaq deməkdir. Əqtulə nədir? Öldürməkdir. Yəni, mübarizə aparmaq başqadır, ancaq öldürmək başqadır. Yəni, La ilahə illallah Muhammedun Rasulullah sözünü deyənə qədər bizə insanlarla mübarizə aparmaq əmr olunmuşdur. Onları öldürmək yox. Qatala isə müəyyən şəxsi öldürmək deməkdir və bu da qəti qadağandır. Yəni, Allah subhanahu taala Hucurat surasında deyir ki, Əgər möminlərdən iki dəstə bir-biri ilə vuruşsa, burada da qatələ sözündən gəlir. Yəni, öldürmək yox, vuruşmaq sözündən. Onları barışdırın. Əgər onlardan biri digərinə qarşı təcavüz etsə, təcavüzkar dəstə ilə o Allahın əmrini yerinə yetirməyə qaydana dək vuruşun. Əgər o qayıtsa, hər iki dəstəni ədalətlə barışdırın və insaflı olun. Sözsüz ki, Allah insaflıları sevir. Və Əbu Bakr radiyallahu anhu da məhz bu ayələrə əsaslanaraq, bu dəlillərə əsaslanaraq zəkat verənə dək və yaxud da zəkat verməyənlərə, zəkat inkar eləyənlərə qarşı vuruşurdu. Həmçinin Tibbi rahmehullah demişdi ki, biz la ilahə illallah deyən və zahirən müsəlman olduğunu göstərən heç bir kimsəyə qarşı vuruşmamalı, ha belə onun səmimi olub olmadığını araşdırmamalıyıq. Yəni bir kəs la ilahə illallah Muhammedun Rasulullah deyirsə, Biz onlara qarşı vuruşmuruq. Nə də ki, onun səmimi olub-olmadığını araşdırmırıq. Yəni, o müsəlmandır. Biz zahirən hökum veririk. Əgər o münafiqdirsə, qəlbində küfrünü gizlədirsə, bu artıq onunla Allah arasındadır. Ancaq zahirən biz insanların zahirinə görə hökum veririk. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki,
vida həccində, həqiqətən sizin qanınız, malınız və namusunuz bu ayınızda, bu şəhərinizdə, bu gününüzün haramlığı kimi bir-birinizə haramdır. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm demək istəyir ki, müsəlmanın digər müsəlmanın qanını tökməsi, malına və ya namusuna təcavüz eləməsi haramdır. Yəni İslam haqqı istisna olmaqla kəlməsi keçir İslam hədisdə. Yəni malı və qanı haramdır yalnız İslam haqqı istisna olmaqla. Bu nə deməkdir? Yəni ki, şəriət qanunları olan ölkələrdə tətbiq olunan hökmlər, qisas, edam və yaxud oğurluğa görə əl kəsmək və s. Yəni şəriət ölkəsində bir kəs başqasını qəsdən öldürdüsə, onun da hökmü öldürülmək olur. Yəni bu da İslam haqqı olur. Yəni o etdi, amma bu yəni ölkədə yəni əmirin, dövlət başçısı, qazi, yəni onların və yaxud da dövlətin məhkəməsi ilə olur. Yəni 3-5 nəfər yığılıb özlərinə məhkəmə qurub güya hökm verirlər, belə olmur. Və həmçinin burada bir nüansı da qeyd eləyək ki, o da kafirlərin haqqı. Yəni kafirlər də 4 qismə bölünür. Müstəmin kafirlər var, müahid kafirlər var, zimmilər var, bir də ki müanidlər var və yaxud da müharibdə də evləri var. Müstəmin kafirlər onlar aman diləyəndir. Müahid onlar müsəlmanlarla sülh bağlayanlardır, sülh müqaviləsi olanlardır. Zimmi kafirlər də onlar müsəlman ölkəsində muzla işləyənlərdir. Müanidlər də müsəlmanlara qarşı savaşanlardır. Yəni birinci ilk üç qism, yəni müstəmin, müahid, bir də ki zimmi kafirləri öldürmək olmaz, haramdır. Və buna dair də dəlillər var. Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki, Tövbə surəsində əgər müşriklərdən biri səndən aman diləsə, ona aman ver ki, Allahın sözünü eşitsin. Sonra onun sözünü xatircəm olduğu yerə çatdır. Sonra onun özünün xatircəm olduğu yerə çatdır, çünki onlar haqqı bilməyən bir qövmdür. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim bir muahidi öldürərsə, muahid kafir, yəni müsəlmanlarla sülh müqaviləsi olan bir kafiri öldürərsə cənnətin iyini duymaz, halbuki cənnətin iyi 40 illik məsafədən duyulur. Yəni kim bir muahid, yəni müqaviləsi, sülh müqaviləsi olan kafiri öldürərsə cənnətin iyisini duymaz, halbuki cənnətin iyisi 40 illik məsafədən duyulur. Yalnız yəni zimmi kafirlər də müsəlman ölkəsində müqavilə ilə işləyən muzlu işçilərdir, onları da öldürmək olmaz. Yalnız müharibləridir ki, döyüşdə olanlardır ki, artıq onlar səninlə savaşırlar, sən də onlarla savaşırsan. Bu da normaldır. Hətta onlara belə zülm eləmək olmaz. Çünki Allah Subhanahu taala Quran-ı Kərimdə deyir ki, sizinlə vuruşanlara qarşı Allah yolunda siz də vuruşun və həddi aşmayın. Həqiqətən də Allah həddi aşanları sevmir. Yəni həddi aşmaq deyildikdə qadağan olunmuş bütün hədlər qəsd olunur. Belə ki, məsələn bizə qarşı vuruşmayan qadınlarla, uşaqlarla, qocalarla, rahiblərlə vuruşmaq olmaz. Günahsız insanları qətlə yetirmək olmaz. Sonra vuruşan öldürülmüş kişilərin cəsədlərini eybəcər hala salmaq, burunlarını, qulaqlarını və s. kəsmək, həmçinin heyvanları qırmaq, ağacları kəsmək, onların ibadət yerlərini dağıtmaq, evlərini uçurmaq və s. Bunlar da qadağandır. Və bu da, elhamdülillah, yəni İslam dini ədalətli dindir, sülh dinidir. Və Allah Subhanahu taala bizi eşidib faydalanlardan eləsin. Bizim qəlblərimizi, əməllərimizi islah eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.